Xoş gördük əziz dinləyicilər. Deməli siz bilirsiniz ki, yəqin ki, şahid olduğunuz dünənləri məhz Volkan Konak adlı bir müğənni var ki, şəxsən mənim də çox sevdiyim, mahnılarını sevdiyim birisidir. Bu həm də tutumu ilə müəyyən mənada bir inqilabçı təfəkkürlü, müxalifət təfəkkürlü bir insandır. Deməli bu insanın səhnədə yıxılaraq vəfat etməsi Türkiyədə bəzi insanların bu insanı söyməsinə, bir müftinin yaxşı ki gəbərdi səhnədə deyə açıqlamasını verdi və bütün Türkiyəni demək olar ki, bir-birinə vurmuş oldu. Sözümün canı nədir? Baxın, mən Ərdoğanı və yaxud da İmamoğlu'nu, məsələ bunlardan deyil. Kimi sevirsən, kimi sevmirsən, məsələ bu deyil. Baxın, dinçiliyin gətirdiyi Türkiyə budur. Dinçiliyin nə qədər ağır bir fəsad olduğunu göstərmək istəyirəm. Görürsünüzmü? Yəni, insanlıq yoxdur, şəxsiyyət yoxdur. Bunlar müsəlmandırmı? Müsəlman bu deyil, mənim əzizim. Müsəlman, sən məndən deyilsən, səhnədə gəbər, sən mənim dediyimi qəbul eləmirsənsə, sən kafirsən, sən mənim dediyimi eynən demirsənsə, sən müşriksən, sənin ölümün caizdir deyə. Baxın, belə bir müsəlmanlıq yoxdur. Rəsulun gətirdiyi din deyil bu. Allahın göndərdiyi din deyil bu. Mən həmişə sizlə söhbət edirdim. Bax, bu Muaviyyənin gətirdiyi dindir. Muaviyyə kimləri çox sevirdi? Murciyələri çox sevirdi. Çünki murciyələr hakimiyyətə qarşı çıxmırdı. Lazımsız heyvan kimi bir varlıqlar idilər. Baxın, Muaviyyənin gətirdiyi din budur. Mən deyirdim ki, Türkiyədə qorxuludur. Bugün Ərdoğanın 23 illik hakimiyyəti nəticəsində bugün baltayla Atatürk'ün heykəlindən yapışıb heykəlini qıran və yaxud da İsmail Ağa cəmaatinin yekələrək, böyüyərək milyonluq bir cəmaata çevrilməsi və yaxud da ki, mənzil cəmaatının bu günləri əlindən kimsə ağzını açdıqda onun ölüm fətvası orada verilir. Xatırlayırsınız, səhv etmirəmsə, adı yadımdan çıxdı, bir kasıb bir insan vardı, dindar vardı, Ramazanı da səhv edirəmsə, onu düz İstanbulun mərkəzində vurub öldürdülər. Nə var, nə var? O bütün təriqətləri pisləyirdi, o bütün təriqətlərin müsəlman olmadığını deyirdi. Bax, görürsünüzmü, nə qədərdir dini təəssübkeşliyin sonu və nə qədər faciəlidir. Bax, Türkiyədə qorxduğumuz məqam budur. Ərdoğanın gətirdiyi hökumətdə bax, bu məsələni görmək istəmirlər. Kimsə Bayraktardan danışır, kimsə Akıncıdan danışır. Mənim əzim o Bayraktarlarla o Akıncını ki, Əfqanistana da versin, mənim əzim. O Akıncı orada bir dəyişiklik etməz. Məhz Pakistan 1947-ci ildən sonra çox gözəl inkişaf edirdi. Orada da dini təmayülün artması Pakistanı yobaz, dinçi Əfqanistana çevirdi. Baxın, mən demək istədiyim bax budur. Görürsünüz Türkiyə cəmiyyətinin halını, Türkiyə cəmiyyətinin vəziyyətini, ölmüş bir insana, vəfat eləmiş, səhnədə vəfat eləmiş bir insana yaxşı ki gələrdi deyə biləcək dırnaqarası özünü dindar hesab edən bu şərəf yoxsullarından söhbət gedir. Baxın, bunları tanıyın mənbəsin, bunları tanıyın və ibrət dərsi götürün və görün ki, bu insanlar nə qədər təhlükəlidir. Azərbaycanımızı qoruyaq, ən təhlükəli məqam budur. Dinçilik budur, Muaviyyə dini budur, ərəbçi din budur. Baxın, müsəlman dini bu deyil, Allahın göndərdiyi, Rəsulun gətirdiyi din bu deyil. Baxın, belə insanların olması cahil kütlərin yetişməsinə gətirib çıxardır ki, o kafir kütlə sən onunla razılaşmasansa sənin qanunu halal edir. Baxın, bu kütlələrə qarşı çıxmaq lazımdır. Əsl Allahın gətirdiyi əsl dindən möhkəm yapışmaq lazımdır və əsl Allaha iman gətirmək lazımdır. Onun kitabından ayrılmaq lazımdır. Allah Teala nə deyirdi? Qurandan möhkəm yapışıb və mənim kitabımdan ayrılmayan Ali İmran 103-də bildirdi. Bax, ona görə deyirdi ki, belə şərəfsizlər ortaya çıxacaq. Ona görə deyirdi ki, belə cahillər, dinçilər, alverçilər ortaya çıxacaq. Ona görə də buna baxın və Allahdan möhkəm yapışın. Bilin ki, bu fasiqlər bir gün gəlib bizdə də çoxala bilər və bizim millətimizin də başına bəla aça bilər. Təşəkkür edirəm, diqqətlə.